Aziz dostlar, mən Elməddin Xarabi bir kanalla sinamızı salamlayıram. Bugünkü mövzumuz Beyləqan şəhərindən olan şəhid Əhliman Natural Yaşaroğludur. Mən şəhid qardaşımızı bir neçə il bundan qabaq tanımışam. Beyləqan şəhərində ziyarətdə olarkən onun məzarında olduq, qardaşımızı ziyarət etdik və mən bir şey də vurgulamaq istəyirəm ki, biz orada olarkən şəhidimizin anası da oradaydı və biz çox sonradan öyrəndik ki, demə, Tural qardaşımız şəhid olan günündən ta ki bugünə qədər şəhidimizin anası hər gün eyni vaxtda şəhidimizin məzarında olur. Mən Allah Taala'dan şəhidimizin anasına səbir diləyirəm və şəhidimizə rəhmət diləyirəm. Əziz dostlar, mən bu işə başlamamışdan əvvəl mənim məqsədim Azərbaycanın şəhidlərini, Azərbaycanın qəhrəman oğlanlarını çəkəm, yəni bütün dünyaya tanıtıram. Çünki bu bizim birinci növbədə borcumuzdur. Bir Azərbaycan gənci kimi bizim vəzifəmizdir. Həqiqətən də, mən, deməli, YouTube kanalında bu cür işlər, layihələr çoxdur. Həqiqətən mən hamısını dəstəkləyirəm, mən işləyirəm və mən də qərara gəldim, çəkəm, öz borcumu yerinə yetirəm. Və mən bu işdə sizin hər birinizdən xahiş edirəm ki, mənə dəstək olasınız, kanalımıza abunə olun, videolarımızı bəyənin. Çünki siz kanalımıza abunə olduqda video daha çox insanın qarşısına çıxır və onda şəhidlərimizi, böyükçülərimizi, qazilərimizi daha çox insan görür. İndi isə mən videonu dayandırıram. İnşallah sabah artıq tezdən biz Beyləqan şəhərinə yola düşəcəyik. Birinci növbədə şəhidimizin məzarında çəkilişlər edəcəm. Ondan sonra şəhidimizin evində olacaq və anası ilə müsahibə alacağım. İnşallah şəhidimizin həyatı ilə bağlı, şəhidimizin keçdiyi döyüş ilə bağlı anasından daha ətraflı dinləyəcək. Sağ olun, gecəniz xeyirə qalsın. İnşallah səhər görüşərik. Sağ olun. Allahümme salli ala Muhammedin ve ali Muhammed. Auzu billahi mineşşeytanirracim.
Bismillahirrahmanirrahim. Allah'ın salamı, rəhməti, mərhəməti olsun hər birimizin üzərinə. Hər birimizi tamamlayıram, salamlayıram. Biz adət-ənənəmizə sadiq olaraq, həmişəki qaydada, bu günlərimdə, müqəddəs cümə günündə, Beyləqan rayonunda, Cərciz Peyğəmbər ki, dəfin olunub ziyarətka, onun ətrafında olan qəbirsanlıqda dəfin olunan şəhid qardaşımız Tural Yaşar oğlunun ailəsini bu günlərin ziyarət elədik. Tural haqqında nə deyə bilərəm? Tural haqqında onu deyə bilərəm ki, bu sözlər ağır olsa da, Tural ailənin bir övladı idi. Atanın, ananın yeganə balası. Atanın, ananın yeganə gözünün qarası bir dənəsi. Nə deyə bilərəm? Onu deyə bilərəm ki, Şaban ayıdır. Qarşısında Ramazan ayı gəlir. Allah mübarək təala bu ayların hörmətinə xatir. Qarşıdan İmam Zaman gəlir. O gözəl günlərin hörmətinə xatir. Allah mübarək təala bu şəhid qardaşımızı Kərbəlada şəhidlər sərvəri İmam Hüseynlə məşhur eləsin. Allah mübarək təala Tural qardaşımızın ruhunu bizlərə duacı qərar versin. Tural qardaşımız 2015-ci ildə Qovuzda şəhid olub və dediyim kimi də Beyləqan rayonunun Cərciz Peyğəmbərin ziyarətgahı ətrafında olan qəbirsanlıqda dəfin olunub, burada uyuyur, mübarək məzarıdır. Allah mübarək tərəf, biz bu günlərin bu çəkilişin səbəbləri odur ki, bilirsən nəyi dərk eləyək, onu dərk eləyək, onu bilək ki, analar nə cürə övladlar dünyaya gətirir. Analar nə cür övladlar dünyaya gətirir ki, bugünkü gündə bunlar bizim fəxr yerimizdir. Bugünkü gündə biz bunlarla fəxr eləyirik. Ki, bugünkü gündə də Tural qardaşımızın ruhu nədir? Şaddır. Çünki torpaqların alınmağı ilə bütün şəhidlərimizin ruhu, istirahəti şadlığa qovuşdu. Bunu deyə bilərəm. İnşallah növbəti çəkilişimizlər şəhid qardaşımızın evində olacaq. Tural qardaşımızın anası danışacaq. Allah mübarək təalam Məşədi səndən razı olsun. Allah canı salamət eləsin. Ömrü uzun eləsin. Ömrə bərəkət vermişsin ki, belə bir layihə yaratmışsan. Tanıtdırırsan ki, qoy cəmaat xalq tanısın ki, şəhid kimdir? Şəhidin məqamı nədir? Allah mübarək təala bütün şəhidlərimizə rəhmət eləsin. Təhiyyətən ləkum və səlamu aleykum və rəhmətullahu və bərəkət. Beyləqanlı şəhid leytenant Tural Əhmalın anasıyam. Oğlum Tural 1991-ci il iyulun 14-də Beyləqan şəhərində dünyaya göz açdı. Demək olar ki, məktəb illərini çox yaxşı, əlaçı başa vurdu. Hətta il oldu ki, məktəb illərində idman növlərinə getdi o. Karateyə getdi, güləş növünə getdi idmanın. Hansı rayonlar arası yarışmalarda iştirak edib, birinci, ikinci yerləri tutmuşdu. Ancaq o ikinci, üçüncü yerlə heç vaxt qani olmurdu. İkinci yer tutanda gəlirdi və deyirdi ki, yox, mən yaxşı iştirak eləmədim, mən biraz da güclənməliyəm, mən biraz enerji toplamalıyam. İlk elə uşaqlıq dövründən birinciliyə ancaq qalib gəlmək oldu bunda istək, arzu. Elə oldu ki, 4-cü sinifdə demək olar ki, ibtidai sinifi qurtardılar artıq. Belə bir tədbir keçirildi 2 nömrəli orta məktəbdə. Orada hər uşağa şeir düşdü. Tural gəldi ki, ana, mən bir şeir var, onu demək istəyirəm. Mənə tamam başqa şeir verilə, mən istəmirəm. Dedim, nədir? Dedi, bayraq şeiri. Mən bayraq şeirini demək istəyirəm. Və orada həmin o vaxtı kasetə çəkildi, sonradan bunu biz baxırdıq, deyirdik ki, elə Tural doğrudan da sən elə doğrudan bayrağı sevilmişsən. Heç onda hələ şəhid olmamışdı. Və soruşdular ki, arzun nədir? Dedi, mən qanunverici olmaq istəyirəm. Mən ya hərbiçi olacam, ya mən polis olmalıyam. Dedim, nəyə görə?
Dedim mən istəyirəm ki, ana. Mən bəzi şeylər ki görəndə uşaq olsam da, haqsızlıq görəndə pis oluram. Deyirəm ki, kəş mən də bir vəzifədə olaydım. Bax, bu haqsızlığı düzəldərdim. Kasıba, imkansıza, bir xəstəyə mənim bir xeyrim dəyərdi. Mənim də pulum olardı, mən onlara xeyir verərdim. Çünki görürdü ki, mayamız kasıbçılıqdan quruldu. Demək olar ki, bizim ev eşimiz bura bir boş yurduydu biz köçəndə. Bu yurdu aldıq, biz tikdik, qurduq otaqları bir-bir-bir-bir. Turalın hər şey gözünün qabağında, yəni o kasıbçılığı, o çətinliyi o görmüşdü hər bir yolu. 90-cı illər ümumiyyətlə birinci dünya müharibəsi idi də bizim üçün. Qarabağ müharibəsi idi. Mən bunu dünya deyəndə, yəni bizim xalqımızın ümumi bir qanlı tarixi yazılmışdı. Birinci Qarabağ müharibəsi. O dövrdə anadan olan uşaqlar elə çətinliklə böyüdü ki, 90-cı illərdə, 91 idi də Turalda. İnanırsız, yəni işıq yox, qaz yox, çörək bilmirdik harada pişirək. Bir maşınka tapırdıq, hissli. Bir üzü çiğ, bir üzü bişmiş, məktəbə gedirdi ayaqları palçıqla, yollar palçıqlıydı. Gəlirdi evə, çıraq yandırırdıq, onun işığında dərslərini oxuyurdu. Amma heç bir məsuliyyətindən kənarda qalmırdı. İnanın, müəllim verdiyi dərsləri o deyirdi ki, mən sabaha qədər oxuyub qurtarmalıyam. Ana, mənlə bərabər durursan yanında, deyirdim, hə, yatmıram, mən sənə qulaq asacağım. Getdi orada məktəbi qurtaranda, hətta elə oldu ki, o dedi, mən Quranı istəyirəm ki, öz dilində oxuyam. Öz Azərbaycan dilində oxumaq istəmirəm. Dedi, burada bir din məktəbi var, ora istəyirəm yazılam. Oranı oxuyum, qutarım. Hər tərəfli olsun da mənim, yəni hər sahədə mənim bir uğurum olsun. İnansız ona da nail oldu. Mən gördüyünüz kimi həmin Quran kitabın onun baş tacının üzərinə qoydum ki, hamımızdan uca zirvədə Allahımızın bizə verdiyi bu kitab deməzdim, yəni bizim üçün o bir ruzi qidadır. Bizim üçün mənəvi bir qidadır. Biz onu oxuyarkən istəyirik ki, dünya üçün nəysə bir yaxşılıq edə insan, mərhəmət hissi oyadır da insanlarda. Qurban olum Allahımıza. 11-i qutardı, universitetə daxil oldu. Daxil olanda dedi, mən əyanı düşürəm, amma görüm qiyabıya çöndərə bilərəmsə, qiyabıya keçirdim də təhsilimi. Dedi, işləyim, təhsilimi də ödüyüm, evə köməkdir də, yəni sizə ağır olmasın. Dedi, mən necə istəyirsən də, mama qurban. 5 il oxudu, 5 il oxudu, hər il 1200 manat pul köçürdü dövlətə. Qutaranda dedim, artıq da rahat olacaq. Dedi, yox hələ, mənim hələ bir işim durur. Dedi, sağışı gözləyirəm. Bir dəfə gəldi, mən düzünü deyim, bir dəfə gəldi, mən saxlatdım. Mən istəmirdim ki, Tural geçsin. Deyirdim, getmə. Bir uşaqsan, bir oğulsan, evimizin tək çırağısan, getmə. İkinci dəfə artıq dedik, yoxum, amma sən mən saxlasan da mən könül yazılacam. Gedib hər okama sığarla deyib ki, mən evdə ata, amanam qoymur, onlar da qınamıram bir uşaq olduğum üçün, amma mən getmək istəyirəm. Dedi, sən getmək istəyirəm, sən saxlayan məni. Dedi, amma mama, dalıb cağlama da, mənə xeyir dua ver. Dedim, yaxşı. Bunu yola saldım. Deməli, yanvarın 7-si buradan yola saldıq, getdi. Hələ bilmir ki, bu hansı bölgəyə gedir. Hansı bölgəyə getdiyini bilmirdi. Getdi orada, birliyə razılaşdım. Hərdən də zarafat edirdim ki, bir də görsən ki, mama gəldi. Yox, mama, siz yanımda mən mama uşağı deyərlər, yox. Bir gün zəhvurdu, dedim, amma bəs zabiti kursuna yazırlar. Mən də yazıldım. Dedim, axı, o bir illik olmayacaq. Dedi, hə, bir il 9 aydır, amma narahat olma. Orada otpuska var, 45 günlük. 2 aydan bir gəlib dəyəcəm sənə, sən gələrsən mənim yanıma. 2 ay kurs keçdi Bakı şəhərində. Martın 8-i idi, mənə zəhvurdu ki, mama sənə bir gözəl hədiyəm var. O mənə hər 8-i martı hədiyə alırdı. Hətta bunu qoyub kənara çıxıram ki, balaca uşağı idi, heç mən ona pul vermirdim də. Yəni o vaxtı bizlərdə qəpiklər 15 qəpik, 20 qəpik olurdu belə, yəni 10 uşaq dövrlərində. İnan, heç o pul istəmirdi. Ona
İstəmirdi ki, bizdən pul alsın, bir lazımsız yerə xərcləsin. Gedirdi mənə 8 martda. İnanın, küçədə suların kənarında çiçəklər açıb. Bax, o çiçək çoban yastığı kimi belə güllər, sarı güllər. Onları dəstəyləyib gətirirdi mənə. Deyirdi ki, mama, bəs bu sənə 8 mart hədiyəmdir. Öpürdüm, deyirdi, mama qurban, sən özün hədiyəsən. Hər ili hədiyəmi alırdı. Hətta mən onun hədiyələrin bəzilərini də saxladım. O bir otaqda, bu otaqda da var hər tərəfdə. Dedi, bu hədiyəm başqadır. Dedim, amma qurban sənə borc eləyib gətirmə də, kim nəsə oradan. Dedi, yox, borcu nədir, görəsən. Gəldi, martın 9-u idi, gəldi. Belə, girdi şəhərin 5 müşox var idi əlində orada. Belə, zabiti qınşqasını qoydu rəyim üstünə. Dedim, amma sənin oğlun litin attı. Sən gör nə oğul böyüdün. Gəldi. Dedim, mama qurban, sən onunla onsuz mənim üçün ulduzsan, parlayan ulduzsan. Dedi, sənin iki ulduzda oğlum var. Gedim, get sağ salamat gəl. İnanın, çörək də yiyə bilmədi ki, mən bugün saat 12-də Tovuz rayonunda olmalıyam artıq hərbi hissədə. Mənim üçün yerim başlayır. Getdi, bir il, iki ayın qulluq elədi. Tovuzda, Əlibəlidə qulluq elirdi, tez-tez yuxarı çıxırdı. Heç bir şeyim var, sirrin deməzdi heç vaxt. Hətta orada elə oldu ki, avqustun 3-dən 4-dünə keçən gecə erməni təxribat törətmişdi. 7 nəfər uşağımız orada şəhid olmuşdu. Bəli. Hətta onun birinin şəhidin, birinin sonradan Tural haqqında danışanda mən bildim. Dedi, bir zabit oğlan gəldi, dedi, belə qandayan pul toplamışıq. Hərəmiz 50 manatdan istəyirik ki, bazısı sizə yardım edək. Dedi, Pərvin Əliyevin yoldaşıya, mən bizə ziyarətə gəlmişdim. Dedi, oğlun uşaqları yığmışdı, hərbiçiləri 50 manat pul topalamışdı ki, biz də əlimizdən gələn köməkliyi eləyək. Ola bir zingi səhərsi günü biz də şəhid olaq. Qoy hərbiçilər heç vaxt bir-birini unutmasınlar. Hərdən əlaqə saxlayırdıq. Maraqlanırdı tez-tez, zəhv vururdu ki, mama, çörək yemişsən? Deyirdim, mən yemişəm, mən səndən ötürün arahatam. Deyirdim, mama, nə pişirmişsən? Deyirdim, pişirmişəm. Yox, nə pişirmişsən? Əl çəmirdi, onu yetirirəm ki, əl çəmirdi ki, de görüm, nəyim var? Gəldi, arada gələndə ata biraz azarlamışdı, arıqlamışdı. Siqaret çox çəkirdi. Soruşdu ki, ata, siqaret çəkirsən? Dedi, yox. Dedim, mama, amma atamı mən güldüm, atam siqaret çəkir. Mama, atamla müqayət ol, atam siqaret çəkməsin, siqaret ziyandı. Axırıncı məzuniyyətdə girdi bir-bir otaqlara baxdı, qış idi, hava soyuq idi. Ayın üçü yola saldım, yanvarın üçü. Axırıncı məzuniyyəti onu da yola saldıq biz. Girdi otaqlara baxdı, həmişə Nazı deyirdi mənə. Ay Nazı, yox, yox, bu evlər çox soyuqdu. Mən gələn kimi... İnşallah komi çəkərik, bütün otaqlarımız istə olaq. Dedim, sən gələrsən, sən salamat gəlsək, salamat gəl. Yolda atası yola saldı maşını, yola salanda orada istədiyi qızın söhbət düşüb. Deyib, ata qız istəyirəm. Gələndə elçi gələk. Ata, bilirəm ki, Mamun da xoşu gələcək, sən də xoşu gələcək. Mən elə bir qız seçmişəm ki, ata, qəlbi təmiz, gözəlliyi də qəlbi də, ürək də təmiz. Gəldi, atası qoydu, gəldi. Ağrız dəfə ayın 25-də danışdıq. 25-də mən danışdım, amma 27-si idi, atası danışdı. Heç nəyi demirdi. Sonradan biz bunun yazılarını yazdıq, çox uyurduq ki, zabit idi də gəlməyinə üç ay qalmışdı. Yəni, o hərbi sir verməyi istəmirdi. İstəmirdi hərbi sir verə. Amma sonradan mən onun yazılarına baxdım, yazılar qurub getmişdi ki, biz səngərdə, soyuqda donuruq, kimlərsə, amma xarici maşınlarda, xaricdə kef edir. Bu vətən kasıbların, bu vətən bizimdir. Dedim, qeyrətə qurban olun, bala. Mən bayrağımı dedi,
Belki de dedi, hamıdan çok severim, xətrinə dəyməsin qohumlarımın. Belə bir yazıları var idi. En esası da her yerde yazıb ki, vətən sənin canı fəda. O yazını da bax, özü hələ sağ ikən bunu özü yazmışdı şəkilin altından ki, canım sənə fəda olsun vətən. Sonra kompüter var idi, özünün kompüter idi. Bir gün uşaqlar şiir yazmışlar, Turalı həsr eləmişlər, dedilər onu kompüterini köçürdək. Gəldirə açdılar, gördülər ki, bir məktub var. Dedilər, nə məktubdur, burada Turalı məktubu var. Açdılar məktubu, oxuduq, Tural yazı qoyub gedib bizə. Yanvarın 7-si gedəcəkdi, yanvarın 6-sında demək bu yazı yazıb. Əziz atam, anam, mən yetim cəhbə bölgəsidir. Əgər mən şəhid olsam, əgər mən sağ qayıtmasam, mənimlə fəxr edərsiniz. Şəhidlik uca zirvədir. Ruhum sizin olacaq. Yazsın, yazıb qoyub gedib biz. Bizdə xəbərsiz. Məktub kimi yazıbsınız? Yox, sonradan o kompüteri verdik, qohumlara gördük, xarab olurdu. İşlətmədik, işlədə bilmədik. Hər dəfə açıbırdım, deyirəm Yaşar. Yoldaşıma deyirdi, mən açıb baxmaq istəyirəm. O açan kimi özünü ütürürdü, özündən gedirdi. Baxamırdı, çünki Turalın şəkilləri o qədər hamısı sifətdən yaxın, o qədər yaxın gəlirdi ki, onun gözləri, onun tam siması ilə aydın görsənir bu kompüterdə. Elə bildin ki, uşaq durur, səndən orada söhbət edəcək, danışacaq. Elə baxa bilmirəm, rəyən park deyirdi. Verdi qohumu birinə çıxdı, getdi. Amma yazılır şeylərin hamısını salmışdım. Yani köçürtmüşdür uşaqlar, reşqat deyirlər. Onu köçürdülər, saxladılar. Dedim, kim dədirsə gətsin, versin mənə də mən. O yazını görmək istəyirəm, balam onun əlləri ilə yazın. Belə bir oğluydu Tural. Ayın 4-ü, ayın 3-ü vuruldu. Ayın 4-ü. Orada gətdilər, veylən ana. Orada Əlbəylidə təxribat törədəndə, hə, təxribat nəticəsində. İnanırsan, şeydə yatdı, Şəmkir Hospitalında 196 sayılı hospital var. Orada nə qədər çalışdılar, baş neurocərrah var hərbi. Oradan vertolyot gətdilər ki, götürək də. Dedim, nə olar, qurban olum, yarısı qalsın da. Ayaqlarını itirsin, mən razıyam, mən balamı qucağımda saxlayaram. Dedilər, ana, elə yerdən alıb gizədə. Şəm birəm. Danışan da o hallar yarım aç. Getdi yanı dördü, qoyduq torpağa uşağı. Özü demişəm, canı vətənə fəda oldu. Necə ki, dəfələrlə o sözü işlədi, dedi ki, canım vətənimə qurban olsun. Canını bu vətənə qurban qoydu, getdi. Nə atanı düşündü, nə ananı düşündü. Ancaq o vətəni düşündü. Bəli, vətəni düşündü. Həmişə də deyirdi. Uşaq vaxtı boyun sevirdim, deyirdim, sən əsgər qoymayacaq mı getmə? Deyirdi, mən qızam, mən Nisa. Deyirdim, niyə o qədər ətrafımızda getməyən oğlanlar var ki, görsən, bax, filan kəs, filan kəs. Deyirdim, amma mən niyə onlara sən bir tutursan? Məni mübariz İbrahimovla tutur. Məni onu qoruyan oğlan var idi, Fərid Əhmədov. Onlarla dedi, məni bir tut da. Onda ən çox mübarizin elə bil ki, mübarizə baxırdı kompüterdə həmişə. Onda şəhidlərimiz az-az olurdu da. Sonradan başladı. 2016-dan şəhidlərimiz çoxaldı. Sağ olsun, bizim qeyrətli oğullarımız var. Mömin oğullarımız var. Sizlə belə gələn ayaqlarınız var olsun, qurban olun. Allah sizi heç vaxtı eldən, obadan, dostlardan, yaxınlardan kəm etməsin. İmanınızı, dininizi daim bol etsin. Allah sizə səbir versin. Allah Tural qardaşımızı Allah tutun. Eləcə də Turalın insanımız bütün şəhidlərimiz Allah rəhmət etsin. Biz şəhidlərimizi heç vaxt unutmarıq. Biz də bir Azərbaycan vətəndaşımız borcumuzdur. Şəhid ailəsində ziyarətdə olaq, şəhidlərimizi yad edək və şəhidlərimizi çəkək, bütün dünyaya tanıtırıq. Allah hamısına rəhmət etsin. Allah sizə səbir versin. Əgər sizi yorduqsa, halallah verin. Mən şükür mənim üçün çox xoş oldu. Bir şəhid evini ziyarət etmək, Kəbə evini ziyarət etmək.
bir ananı atanı ziyaret ettiniz. Siz elə bilin ki bir getdiniz Məkkəyə gəldiniz. Hər ziyarətinə getdiniz elə bu qurban olsun. Siz bu yolu getdiniz. Bax bu gün bura gəlməklə bir daha mənim ürəyimdə, mənim qəlbimdə, mənim balam nə qədər ruhu şad oldu. Allah sizdən razı olsun. Allah mənim bu oğlumdur, canına dəyməz. Yəni onu hər dəfə mənə gəl burada. O ağlayanda mən deyirdim ağlama dersən. Sən ağlama. Deyirdi gələndə Tural qardaşım yanında rahatlıq tapıram. Elə bir tez-tez yuxuma girir. Hiss edirəm ki mənə deyir ki get. Get məni ziyarət elə anama dey. Allah sizi var eləsin, qurban olun. Allah səsəllik versin, çox sağ olun deyir, bizi qəbul etdiniz bugün. Nə danışırsınız qurban sizə? Mənim evim, Turalın evi, həmişə sizin kimi oğulları açıq. Sağ olun. Hər zaman.